Prezident İlham Əliyev Sumqayıt Kimya Sənaye Parkının ərazisinin genişləndirilməsi və Azərbaycan Alüminiumu Səhmdar Cəmiyyətinin fəaliyyətinin təmin edilməsi ilə bağlı əlavə tədbirlər haqqında sərəncam imzalayıb. Dövlət başçısının imzaladığı digər sərəncamla tibb xidməti polkovniki Elxan Paşoğlu İbrahimova tibb xidməti general-mayoru ali hərbi rütbəsi verilib. Bununla yanaşı, Prezident İlham Əliyev Azərbaycan Tibb Universitetinin 90 illiyi münasibətilə tibb təhsilinin inkişafında xidmətlərinə görə universitetin bir neçə əməkdaşlarının tərəqqi medalı ilə təltif edilməsi və fəxri adların verilməsi haqqında sərəncam imzalayıb. Bugün BMT Baş Assambleyasının sədri Volkan Bozkır Azərbaycana səfəri çərçivəsində Bakıda Fəxri Xiyabanı ziyarət edib. Volkan Bozkır ümumili lider Heydər Əliyevin xatirəsini ehtiramla yad edib və onun məzarı önünə əkril qoyub. O, Şəhidlər Xiyabanını və şəhid olmuş türk əskərlərinin şərəfinə ucaldılmış abidəni də ziyarət edib. Səfər çərçivəsində Prezident İlham Əliyev BMT Baş Assambleyasının 75-ci sessiyasının prezidenti Volkan Bozkırı qəbul edib. Dövlət başçısı bugün Rusiya Federasiyasının baş prokuroru Igor Krasnovu da qəbul edib. Görüşdə Azərbaycan Respublikası ilə Rusiya Federasiyası arasında iki tərəfli münasibətlərin müxtəlif sahələrdə uğurla inkişaf etdiyi qeyd olunub. Bildirilib ki, ölkələrimizin prokurorluq orqanları arasında həyata keçirilən qarşılıqlı faydalı əməkdaşlıq əlaqələrimizin genişlənməsi işinə töhfə verməklə bərabər ölkələrimiz qarşısında duran təhdidlər, müasir çağırışlar, cinayətkarlığa qarşı mübarizə işində mühüm rol oynayır. Söhbət zamanı əməkdaşlığımızın bundan sonra da genişlənəcəyinə əminlik ifadə olunub, perspektiv məsələlər müzakirə edilib. İşğaldan azad edilmiş ərazilərdə dislokasiya olunan bölmələrin hər tərəfli təminatı, sosial məişət şəraiti və qoşun xidmətinin təşkili ilə bağlı təxirəsalınmaz tədbirlər çərçivəsində modul tipli yataqxanaların quraşdırılması prosesi həyata keçirilir. Müdafiə Nazirliyindən verilən məlumata görə, şəxsi heyətin səhra şəraitində kompakt yerləşdirilməsi üçün nəzərdə tutulan, müasir tələblərə cavab verən avadanlıqlarla təchiz edilən bu modul tipli yataqxanalarda bütün infrastruktur yaradılıb. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən Bakının Qaradağ rayonunun Ümid qəsəbəsində şəhid ailələri və Qarabağ müharibəsi əlillərinə 30 mənzil təqdim edilib. Nazirlikdən bildirilib ki, yeni mənzillə təmin olunanlar 1-ci Qarabağ müharibəsi şəhidlərinin ailələri və həmin müharibənin əlilləri, aprel döyüşləri iştirakçısı, habelə 2-ci Qarabağ müharibəsi şəhidlərinin ailələridir. İl ərzində əmək məzuniyyətinin mütləq istifadə olunması ilə bağlı əmək məcəlləsinə dəyişiklik layihəsi hazırlanıb. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Əmək Müfəttişliyi Xidmətinin rəisi Fuad Heydərov deyib ki, işçi bəzən bilərəkdən məzuniyyətini istifadə etmir. Onun sözlərinə görə burada məqsəd sonda müəyyən şəkildə kompensasiya almaqdır. Lakin bu, düzgün yanaşma olmadığından işə götürənlərə tövsiyə edirik ki, qabaqcadan işçilərlə razılaşdırılmış şəkildə məzuniyyət qrafiki təsdiq etsin. Şənbə günü Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı əsasən yağmursuz keçəcəyi gözlənilir. Şimal-qərb küləyi əsəcək, arabir güclənəcək. Havanın temperaturu Abşeron yarımadasında gecə 12-14, gündüz 15-18, Bakıda gecə 12-14, gündüz 15-17 dərəcə isti olacaq. Rayonlarda havanın əsasən yağmursuz keçəcəyi, lakin bəzi şimal və qərb rayonlarında şimşək çaxacağı, fasilələrlə yağış yağacağı, dolu düşəcəyi, yüksək dağlıq ərazilərdə qar yağacağı gözlənilir. Gecə və səhər ayrı-ayrı yerlərdə duman olacaq. Qərb küləyi əsəcək, arabir güclənəcək. Havanın temperaturu gecə 11-16, gündüz 21-26, dağlarda gecə 7-12, gündüz 13-18 dərəcə isti olacaq.